Maksim Medvedev'lə bağlı 90 saniyə hazırlayıb əməkdaşlarımız. 90 saniyə ərzində gəlin onu izləyək dostlar. Şərait yaradaq. Monitorun önündən zəhmət olmasın. Aha, buyurun. Hamımız bərabər izləyək. 90 saniyədən çox deyil. Qayıdırıq proqramımıza. Buyurun. Maksim Medvedev 2006-cı ildə Qarabağın heyətində sarışın, yaşıl göz bir uşaq görünməyə başladı. Onu görən hər kəs sevindi. İnsanlar bir anlıq fikrə getdilər. Dedilər, aha, Maksim, bu nədirsə yaxşı şeyə oxşuyur. İllərdir əlinin, Məmmədin, ədəhimin edə bilmədiyini Maksim edəcək. Dünya şöhrətli Cristiano Ronaldo onun kapitanı olduğu milli komandamız illərdi məğlubiyyət nədir bilmir. Bilsəydilər, bəlkə az məğlub olardılar. Maksim Medvedev bəzən gülməli hadisələrin mərkəzində olması ilə də fərqlənir. Bir oyundan sonra jurnalistə verdiyi müsahibədə hər ikisi niyəsə qışqıra-qışqıra danışır. Hansı ki, yavaş da danışsaydılar, bir-birlərini başa düşəcəkdilər. Çempionluq çoxdan başlamalıdır, amma nədənsə 3 həftə ardıcıl uğursuz nəticələr və bugün. Yəni, qismət bugün olub, yəni bundan qabaq alınmırdı. Amma EBO əsas çempion olmuşuq. Ay qardaş, siz niyə qışqıra-qışqıra danışdınız? Mikrofon var da orada. Müsahibənin axırı isə lap maraqlıdır. İki tur yəni əvvəl olmuşuq, o da sevindirici faldır. İki tur yəni əvvəl olmuşuq, o da sevindirici faldır. Bizdə bu qardaş kimi Maksim Medvedevi göstərdiyi xidmətlərinə görə öpüb bağrımıza basırıq. Bəh, bəh, bəh. Dəl, Maksim. İndi bu, belə olub da, tamaşaçı sevgisi belə, sağ olun, sağ olun. Necə idi, bəyəndiniz 90 saniyə belə, kiçik zarafat dolu. Çox bəyəndim, gülməli oldu. İndi qapımızı da gətirək, görək qol vursanız, biz də bəyənəcək, görək gülməli olacaq yoxsa yox, bir onu da